başlayalım. Salam əziz müştərilər. Bak bütün mallarımızı mağazamızda bak 1 manat eləmişik. Bütün mallar bizim bir dənə də mağazamız var, bilirsiniz aptekin yanında. Orada bütün malların hamısını 1 manat eləmişik. Bütün çeşitlərimiz hamısı 1 manatdır burada. Gəlib hər şeydən əldə eləyib götürə bilərsiniz. Bu mağazada bütün mallar hamısı 1 manat. Yay koftalarıdır, hər cür qarışıq çeşitlərdir. Yəni burada nə alsanız 1 manat eləmişik kampaniyadır. Yəni bu davamlı deyil. Bir müddətlik, bir həftəlik yəni belə eləmişik. İstədiyiniz hər şeydən 1 manatdan gəlib burada əldə eləyib götürə bilərsiniz. Bu bütün mallar, şalvar çeşitləri, hər cür koftalar, çeşit-çeşit modellərimiz hamısı 1 manatdır. Bütün mallardan 1 manatdan 1 həftəlik, 2 həftəlik gəlib əldə eləyib götürə bilərsiniz. Yəni bu kampaniya davamlı deyil. Onu deyirəm bir müddətlik. Yəni bir həftə, iki həftə gəlib çeşitlərimizdən göndərə də bilərik Azərbaycanın hər bölgəsinə mal göndərdik. 050-771-93-55 əlaqə nömrəmizdə. Koftalardır. Hər cür yay, payız, qış koftaları hamısı qarışıq. Bütün mallar hamısı 1 manatdan əldə eləyə bilərsiniz. Sədərədə 4-cü sırada aptekin yanındadır. Əlaqə saxlayın, mağazamıza da gələ bilərsiniz. İstəsəz göndərə də bilərik. Hansı rayona istəsəz, bütün rayonlara, Azərbaycanın hər bir rayonuna yığıb göndərə bilərik. Bütün çeşitlərimizdən. Əldə eləyə bilərsiniz burada gəlib. Bütün hər şeyi 1 manatdan gəlib götürə bilərsiniz. Kampaniya yaratmışıq.